Görün, nəsə bir maraqlı start vəziyyəti olmalıdır. Əla. Etiraf edək ki, alındı, hər şey çox gözəl. Perspektivli idmançı olmaqla yanaşı, bu gimnastın çox gözəl bədən quruluşu var. Uzun ayaqları, uzun əlləri. Heç belə mürəkkəb bir vəziyyət deyildi. Səhv edəcəyi gözlənilmədiyi bir anda gimnast səhvə yol verdi, ipi əlindən bıraxdı. Bundan narazı qalacaq. 8 iştirakçı arasında hələlik o ən yüksək bal qazanıb, ancaq təbii ki, imkanları yüksək qiymətləndirilən və mükafatlara layiq yerlərə əsas namizədlərdən sayılan gimnast üçün bu nəticə heç də yüksək sayılmır. Daha bir... Belarus. İdmançı Belarus. Kurilskaya. Kurilskaya.